faragat. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev, Birləşmiş Ərəb Əmirliklərinin Prezidenti Şeyx Məhəmməd bin Zayed Əl-Nahyanı qarşıladı. Qaraul Faragat, soldan qarşılamaq üçün. Qaraula! Ol! Fəxri Qaraul dəstəsinin rəisi Birləşmiş Ərəb Əmirliklərinin Prezidentinə raport verdi. Cənab Birləşmiş Ərəb Əmirlikləri Prezidenti, sizin Azərbaycan Respublikasına gəlməyiniz şərəfinə Fəxri Qaraul düzülüb. Qaraul rəisi Polkovnik Leytenant Quliyev. Dövlət başçıları Fəxri Qaraul dəstəsinin qarşısından keçdilər. Selam asker. Birləşmiş Ərəb Əmirliklərinin və Azərbaycan Respublikasının dövlət himləri səsləndirildi. Azərbaycan nümayəndə heyəti Birləşmiş Ərəb Əmirliklərinin prezidentinə, Birləşmiş Ərəb Əmirliklərinin nümayəndə heyəti isə Azərbaycan prezidentinə təqdim olundu.
Fəxri Qaralı dəstəsi hərbi marşın sədaları altında Azərbaycan Prezidenti İlham Əliyevin və Birləşmiş Ərəb Əmirliklərinin Prezidenti Şeyx Məhəmməd bin Zayed Əl-Nahyanın qarşısından keçdi. Dövlət başçıları rəsmi foto çəkdirdilər.